ki vakti vaktinde atılmış adımlar bütün gücümüzü seferber edip bir demir yumruk yaradıp düşmenin başını ezdi. Muharebe dövründe ben deyirdim ki bizim demir yumruğumuz hem birliğimizi hem de gücümüzü tecessüm ettirir. Ve bu demir yumruk düşmenin belini kırdı, düşmenin başını ezdi. Ve bugün biz kahraman halk kimi bu bayramı qeyd edirik. Azerbaycan müzeffer ordusu öz tarixi missiyasını yerine getirdi. Ermənistanı məğlub etdi. Ermənistan ordusu demək olar ki, yoxdur, məhv edilib. Və bundan sonra əgər erməni faşizmi bir daha baş qaldırsa, nəticə də eyni olacaq. Yenə Azərbaycan dəmir yumruğu onların belini qıracaq.